Peşə və ya ixtisas seçiminə gəlincə, çox çətin seçim qarşısında qalırıq. Görəsən hansı peşəni seçim? Görəsən bu ixtisasla mən gələcəkdə necə bir iş tapa biləcəyəm? Görəcəyim iş mənə nə qədər xoş olacaq? Xüsusilə də orta məktəbi bitirib ali məktəbə sənəd verərkən bu barədə çox düşünürük. Mən özümə bu sualları verdiyim dövrdə proqramçı olmağa qərar verdim. Buna görə də çox məmnunam. Bu videoda proqramçı peşəsinə yiyələnməyin 5 əsas səbəbi haqqında danışacağam. Salam dostlar. Bugünkü mövzumuz proqramçı olmağın üstünlükləri ilə bağlıdır. Bu videoda biz proqramçıların gündəlik həyat tərzi barəsində danışacağıq. Daha sonra proqramçı maaşları, bazarda proqramçılara olan böyük tələbat barəsində danışacağıq. Proqram yaratmağın yaradıcı və əyləncəli tərəfləri də gələcək inkişaf imkanları haqqında danışacağıq. Əgər sən də proqramçı olmağı düşünür və ya peşəni bu istiqamətə dəyişmək istəyirsənsə, bu video sənin üçün çox maraqlı olacaq. Elə isə başlayaq. Videoya başlamazdan əvvəl onu deyim ki, mən özüm proqramlaşdırmaya lap kiçik yaşlarımda başlamışam. O zamanlar nə Pentiumlar var idi, nə Google axtarış sistemləri, nə də ki indiki məşhur əməliyyat sistemləri. Amma mən bu sənəti çox sevdim. Çünki proqramçılıq mənə istədiyim sistemləri proqramlaşdırmağa və avtomatlaşdırmağa imkan verir. Amma müasir dövrümüzdə proqramçılar üçün çox böyük imkanlar var. Ona görə də proqramçı olmaq həm çox əyləncəlidir, həm də çox tələb olunan. Keçək proqramçı olmağın üstünlüklərinə. Birinci səbəb. Proqramçı olmağın ən böyük üstün cəhəti yüksək maaş potensialıdır. İstər Azərbaycanda, istərsə də dünyanın digər ölkələrində proqramçıların maaşları digər peşələrin maaşlarından 3-4 dəfə çoxdur. Bu isə maliyyə azadlığı deməkdir. Cəmi bir neçə il sərf etməklə proqramlaşdırma öyrənirsən və daha sonra işləyib yüksək maaş qazanmağa keçirsən. Digər ixtisaslarda isə belə deyil. Yəni ən azından bu qədər asan deyil. Mən demirəm ki, digər peşələr az gəlirlidir. Cəmiyyətdə həkim də lazımdır, hüquqşünas da, mühəndis də. Amma həmin sahələrdə təhsil almaq, iş tapmaq və yüksək gəlir almaq üçün daha çox illər sərf etmək və daha ağır çalışmaq lazımdır. Proqramlaşdırmada isə elə deyil. İkinci səbəb. Bazarda proqramçılara yüksək tələbatın olmasıdır. Müasir dövrdə proqramçılara olan tələbat günü-gündən artır. Sən düşünə bilərsən, əgər hər gün müxtəlif şirkətlərdə bu qədər proqramlar yazılırsa, bəs niyə görə tələbat azalmaq əvəzinə daha çox artır? Səbəb isə çox sadədir. Yazılmış proqramlar və onların əsaslandığı texnologiya çox qısa zamanda aktuallığını itirir, köhnəlir. Şirkətlər öz bizneslərinin irəliləməsi üçün yazdıqları sistemləri daima yeniləməli, yeni dövrün tələblərinə uyğunlaşdırmalıdırlar. Bundan başqa yeni şirkətlər, startaplar yaranır. Bu texnologiya dövründə proqram təminatı olmadan necə uğurlu bir biznes aparmaq olar? Bəli, yalnız və yalnız ilk prioriteti proqram təminatına və istifadəçi təcrübəsinə verməklə. Artıq müasir dövrün istifadəçisi də bütün işlərini evdən çıxmadan telefonla onlayn həyata keçirmək istəyir. Buna görə də proqramçılara olan tələbat günü-gündən artır. Üçüncü səbəb. Remote work, yəni məsafədən iş imkanı. Remote work imkan verir ki, proqramçılar ofisə getmədən öz işlərini görə bilsinlər. Rahat bir yerdən, məsələn evdən, rahat divandan işləyə bilərsən. İstədiyin vaxt gözəl mənzərəli yerlərə köçüb oradan çalışa bilərsən. Müasir dövrdə şirkətlər özləri də maraqlıdırlar ki, proqramçılar üçün remote işləməyə şərait yaratsınlar. Bu həm qısa zamanda böyüməyə imkan verir, həm də proqramçılar üçün yaxşı iş yeri qurub onların şirkətə bağlı saxlamağa imkan verir. Digər tərəfdən məsafədən işləmək imkanı işçilərə xarici səyahət imkanını da yaradır. Bəzi ölkələrdə məsafədən işləyən proqramçılar üçün digital nomad, yəni rəqəmsal köçkün vizaları da yaradılır ki, proqramçıların həmin ölkəyə köçüb yaşamasını asanlaşdırsın. Dördüncü səbəb proqramlaşdırmanın əyləncəli olmasıdır. Burada sən öz yaradıcılıq bacarığını sərgiləməyə imkan qazanırsan. Proqramçıların iş tapşırıqlarını bir növ maraqlı və əyləncəli bir tapmacanın həll edilməsinə bənzədə bilərik. İşini icra etmək üçün bütün bilik və bacarıqlarını öyrəndikdən sonra qarşıda duran məsələni sadəcə ən gözəl, optimal metodla həll etmək qalır. Bu işin öhdəsindən gəlmək isə insana xoşbəxtlik və ruh yüksəkliyi gətirir. Üzərində çalışdığınız məhsulun
komandası ilə gündəlik görüşlərin keçirilməsi, yaradılacaq proqramın müzakirəsi və yaradıcı təkliflərin verilməsi, daha sonra isə bu imkanların icra olunması və istifadəyə verilməsi əlbəttə ki, proqramçıya xüsusi zövq verir. 5-ci səbəb: sonsuz inkişaf imkanları. Proqramlaşdırma biliklərinə yiyələnməklə sən yalnız kod yazan biri olmursan. Tam əksinə, bir çox əlaqəli və yaxın ixtisaslara rahatlıqla keçid edə bilərsən. İstər web proqramları olsun, istər mobil proqramlar, oyun proqramlaşdırılması və ya avtomobil istehsalı sahəsi olsun. Bunların hər birinə asanlıqla keçid edə bilərsən. Dövrümüzdə süni intellektin sürətlə inkişaf etdiyi və tətbiq edildiyi bir dövrdə sən də öz gücünü və bacarıqlarını bu sahədə sınaya bilərsən. Müxtəlif sistemlərdən verilənlərin toplanması, onların emal olunması və qanuna uyğunluğun tapılması üçün data engineering, data science, machine learning və NLP specialist kimi formalaşa bilərsən. Təcrübən artdıqca sən arxitektor kimi işləməyə başlaya bilərsən və şirkətin baş texniki direktoru və ya texnoloji məsləhətçisi də ola bilərsən. Bütün bunlar bir kənara, sən öz IT biliklərinlə müasir dövrdə asanlıqla öz biznesini qura bilərsən. Bunun üçün proqramlaşdırmanı bir yerdə öyrəndiyin dostların və yoldaşlarınla birlikdə müəyyən bir müddət öz vizyonunuzun üzərində işləyirsiniz və bu sahədə proqram yazırsınız. Bu da məhsulun ilk versiyasını istifadəyə verməyə kifayət edir. Buna bənzər çox sayda uğur hekayələrini misal çəkmək olur. Bəs sən necə? Hələ də düşünürsən? Gündə özünə və öz inkişafına 1 saat ayıra bilərsən? Unutma ki, özünə ayırdığın vaxt bir gün səni öz arzularına çatdıracaq. Video yararlı oldusa, bəyənib dostlarınızla paylaşmağı və kanalımıza abunə olmağı unutmayın.